Dostlar, çox xahiş edirəm, hamı diqqətlə baxsın. Sizdən çox xahiş edirəm mən. Baxın, indi mən sizə təqdim edəcəyəm. Deməli, görün, erməni gədəsi necə qudurubdur. Deməli, əziz vətənlər, bu müsahibə verilibdir News AM, yəni Ermənistan xəbərləri. Bilirsiniz ki, Ermənistanın rəsmi xəbər portalıdır. 27 yanvar dünən. Bugün ayın 28-idir. 28 yanvar Ermənistanda ordu günüdür. Və bu ilə qədər həmişə bu günü təmtərağla qeyd edən Ermənistan və erməni xalqı bugün yas içindədir. Lakin bəzi gədələri, erməni dağları hötötlərindən qalmırlar. Diqqətən baxın, mən istəyirəm İləm Əliyev də baxsın, bizim xaricilər naziri də baxsın. Xalqımıza yalan danışmaq lazım deyil, həqiqəti çatdırmaq lazım dostlar. Ekranda gördüyünüz bu adam kimdir biləcəksiniz. Naçalnik Glavnova İnformasyonnova Upravlenya Aparata Prezident Respublika Arçax Vagram Pagusyan. Stepanakert Dvoyetoce Arçax nikagda ne mojit byt v sostave Azerbaycana. Arçax heç bir vaxt Azərbaycanın tərkibində ola bilməz. Baxın, görün, adamlar nə yazırlar və bunların mövqeyi nədir? Bunlara bu cəsarəti verən kimdir? Podobnova vaprosa net. İ vlasti Arçaxa neadnokratno aprovergali vse sluhy ob etom v besede s korrespondentom 168.am zayavil nachalnik glavnogo informatsionnogo upravlenia Aparata Prezidenti Respublika Arçax Vagram Pagusyan. Belə bir sual heç bir vaxt olmayıbdır, bax, yoxdur. Və Arçax fikirlərin, Respublikasının rəhbərliyi bunu dəfələrlə təksib eləyib. Sonra görün nə deyir. No, yes, fikirləyini, şto, ni tolko azərbaycanskaya starana, no, i kakito vnutrini destruktivni sili, последовательно пытаются распространить панику в обществе. Ama deyir, görüntü belədir ki, tək Azərbaycan tərəfi yox, eləcə də Ermənistan deyir, daxilində bəzi destruktiv elementlər cəmiyyətdə panika salmağa çalışırlar. Ne isključaем также, что подобные абсурдные информационные потоки направляются азербайджанскими спецслужбами. Bizim deyir, şübhəmiz yoxdur ki, bu məlumatlar Azərbaycanın xüsus orqanları tərəfindən güya təşkil olunur. В любом случае, вопрос этой дезинформации находится в центре внимания властей. И служба национальной безопасности занимается этим направлением. Sən demə, orada artıq Arçax dövləti qurublar. Onların hətta təhlükəsizlik nazirliyi var, əziz vətənlər. Və Vagram Pagusyan deyir ki, onlar bu məsələlərlə məşğuldurlar. Paslavan Pagusyanı на уровне президента республики на этот вопрос уже дан четкий ответ. Все верно, дослар. Президент республики была деянда Арсага дейлла. Дейлла Арсаг республикасын президенти артык бу мәсәлее конкрет жавап берипти. Арсаг никогда не может быть в состав Азербайджана. Арсаг хеч вакыт Азербайджанын тәрчимин ола билмез. Продолжим строить нашу независимую государственность с гарантиями безопасности российского миротворческого контингента. Dostlar, şiveri ne deyirler? Bakın ha, Azerbaycanlılar. Bunu deyir Quldur dəstəsinin bandit terörçülərin başçısının nümayəndəsi. Мы продолжим строить нашу независимую государственность с гарантиями безопасности российского именно миротворческого контингента. Biz dövlət müstəqilliyimizi Rus məramlarının təminatı altında ey millət gücləndirəcəyik, gücləndirməkdə davam edəcəyik, qurmaqda davam edəcəyik. Erməni deyir ki, burada Rusul məramlar məhz onun üçündür ki, biz müstəqil Arçax dövləti quraq. İləm Əliyev, aç gözlərini gör, aç qulağını eşit. Baxın görün. Возвращение азербайджанских беженцев на
pod kontrolnom teritoriji prosto isključeno i takoj vapros s nami i ne apsuždalsa. İşte siz dostlar, millet, karından ağabeyine bakır yakinci bu meselelere öz kıymetini verecek. Avaz vraşeyni azerbaycanskih bejensiv na podkontrolni nam teritoriyi prosto iskriçeno diye bizim nezaretimiz altında olan arazilere Azerbaycan kaçınlarının köçülmesi istisna olunur. Biz koymadık sikötesiz öz ata yurtlarınıza. Ve bu sual değil. Heç vaxt bizim de müzakirə olunmuyor. İləməliyəm soruşmalı değil bu Putin'den ki, kardeş, sən eğer kişi imzaladığın müqavilənin altında imza koymuşsan, onu izra eləyəsənsə, bilək sən kişisən, yox bunu izra eləməyib, güya bu qaydada orada erməni dövlət yaradacaqsansa mənim üçün, bilək sən nakişisən, biz o işlerimizi görək. Azərbaycan xalqı da bilməni dərsən vətənlər, İləməliyəm. Azərbaycan xalqı ilə oyun oynuyor. Başa düşün və bilin. Dədəsi torpaqları satdı gəldi hakimiyyətə, qaldı hakimiyyətdə, balası da torpağın güyə bir hissəsini alıb, qalanı urusa verməklə hakimiyyətin ömrünü uzatmaq istəyir. Mənim yanaşmam belədir. Bu belə deyilsə, bu baş verənlərə İlham Əliyev şəxsən münasibət bildirilməlidir. Möke karışıb, panimayim, paslet Svetova. Bir baxın, görün nə meydan oxur adam. Demək, o ki, xarşıb panimayim, последствия этого. Исключено, что власть Арцага согласятся на это. Ve biz bunun nəticələrini, yəni ki, Azərbaycan qaçqınlarının öz dədə-baba yurtlarına köçməsinə imkan verməməyin, nəticələrlə gözə başa düşürük. Və Arçaq hakimiyyəti, Arçaq üzvünün hakimiyyəti də buna razıdır. Повторяю, такого вопроса в повестке нет и не может быть. Ах, я, ты беля бы масала, джундалиста йохту, два улада бы мас. Такого вопроса в повестке нет и не может быть. А преднамеренно распространяющие дезинформацию просто заняты преступной деятельностью. Ах, я, джундалир. Теперь бы, бу масала нам баглы, кэснен, хабар яянлар, бу дезинформация яянлар, садаж оларак, cinayetkar faaliyetle meşhurlar. Skazal, naçalnik, glavnova informasyonnova pravlenya aparata prezidenta Arçağa. Arçağ Respublikasının dostlar, bakın ha, bunu deyibdi prezidentleri, prezidentlerinin aparatının rehberi. Bu isəsindən vətənlər gördüyünüz bu dığanı tanıdınız siz, bu Serj Sarkisyandır. Mən çox xahiş edirəm, məhzəm vətənlər, mümkün qədər çox paylaşın. Mən bunun bu verdiyi müsahibəni sizə çatdırmamışdan öncə istəyirəm bəyənməni artırasınız. Bəyənmirsiniz, bəyənməyin, amma paylaşımı çox eləyin ki, xalqımız bilsin ki, onu gözləyən fəlakət nədir. Təzili paylaşın, xahiş edirəm sizə. Armiyanskaya armiya işo pakajı çiru suvayı okulaka. Serj Sarkisyan. Erməni ordusu öz yumruğunun gücünü hələ göstərəcəkdir. Bunu deyibdi keçmiş prezident Serj Sarkisyan, keçmiş deməli Azərbaycanın ərazilərini işğal edən baş terrorçu və bu gündə görün Azərbaycan xalqına necə xox gəlir. Bilirsiniz ki, dedim bayaqları, ayın 28 yanvarda bunlarda ordu gündür, para keçirirlər, təmtərağının hopam düşürdülər, bizi təhqir edirdilər. Diqqətən qulaq asın, mən tələb edirəm buradan İləm Əliyevdən, Xarici İşlər Nazirindən bu məsələlərə mütləq reaksiya verilməlidir, mütləq və tələb olunmalıdır Rusiyadan ki, imzaladığı sənəddəki öhdəliklərini icra eləsin. Görün nə deyir? Den armi adin iz svershennih praznikov armiyanskova naroda, katoriy va vse vremena atmechalsa silikovaniyem. No, ne bu etim qadu. Deyir, ordu günü erməni xalqının müqəddəs bayramlarından biridir. Hansı ki, həmişə böyük ruh yüksəkliyinlə qeyd olunurdu, amma bu il yox. Sputnik yazır. Armiyanska armiya işo pakaj etsili suvayıva kulaka. İnna pomnit vragu yevo nedavneye pastıdnoye proşloye. Yevo nedavneye
Pastıdnoye proşloye. Ubejdiyon treti prezident Armeni Serj Sarkisyan. Ermeni ordusu hala öz yumruğunun gücünü gösterecektir. Ve düşmene, yani bize öz alçak keşmişini hatırlatacaktır. İnapomnit vragu, yani bize yevo, yani bizim nidavniye, yani çok da böyle uzak olmayan pastıdnoye proş diye utanç verici keşmişimizi bize hatırlatacağını vəd edir. Ubejdiyon treti prezident Armeni Serj Sarkisyan. Ermənistanın üçüncü prezidenti Serj Sarkisyan belə deyir. Svoyum paslani paslucu dünya armii eks-prezident atmetil, что это день один из совершенных праздников армянского народа, который всегда отмечался с ликованием. Однако, сегодня настроение иное. Все опечалены, преисполнены скорби из-за жертв и территориальных потерь. Азаматалла, дикат агуназын. Yönlerde hayatsız bir düşmanla biz üzerimize. Biz bunlara göre yaman vermeye, getiren, bunların başını kaldırmak için benim olmaz. Bunlar cezalanmalıdırlar. Başka yolları yoktu. Demeli, ordu günü münasibetiyle bu adam Ermeni halkına göre bir müracaat edipti. Orada gösterir ki, bəs ordu günü bugün Ermeni halkından müqəddəs bayramlarından biridir. Həmişə biz onu yüksək, ruh yüksəklikle qeyd eləmişik. Lakin bugün hafsalamız, ruhumuz başka cürdür. Hamımız gəmisindəyik, ilkilərimizə görə və ən maraqlı nədir, dostlar, fikir nədir? Territorial patir. Deyir, biz ərazi itirdiyimizə görə, Sarkisyan deyir bunu, ərazi de itirdiyimizə görə narahatıq. Ona görə də bugün biz ordu gününü əvvəlkilər kimi qeyd edə bilmirik. Mən soruşuram, əsrən vətənlər. Sizcə ermənilər hansı ərazi itiriblər? Я спрашиваю всего армянского народа. Дорогие наши соседи армяне, несмотря на то, что я не имею права вас назвать дорогими, вы пока не заслуживаете это, но ради приличия я так говорю. А вы знаете, может быть, вы знаете, Саркисян о каких территориальных потерях говорит, а? Какие территории вы потеряли? Физули? Cebrail? Zengilan? Kubadlı, Laçin, Çelbegar, Ağdam? Какие территории? Что за бред? Это объявление войны. Эсэм ватанлар, дээрли дослар. Саргисянын бу мусайбеси Азербайджана мухарба эйланы демекти. Adam deyir ki, biz əraziler itirmişik. Bir baxın, Azərbaycan dövlətinin qanunlu ərazilərini azad etməsini bu adam ərazi itirməsi kimi qiymətləndirir. Sonra baxın, gör nə deyir. Mı? Acı lafa baxa. Mı? Dalgu perin naşimi, pavşimi, geroyimi. Prezident Armeniya, Abatikanlar, bu başka bir yazıdır. Onu da sizə mən təqdim edəcəm vaxt olsa. Sarkisyan paç çekilin uçtu, ради için, не прикажет обстоятельствах, не отрекается от своего ребенка. И особенно в трудный момент не оставляет одного. Sarkisyan ne dedi ki, valideyin öz uşağını hiçbir halda ondan imtina edemir, onu tek koymur. Xüsusilə de en çetin anlarında. Yani o güya Ermənistan, Qarabağ onun uşağıdı da, экс-президент напомнил, что армянский народ взрастил свое дитя ценой лишений, подвергаясь несказанным испытаниям и воспитал патриота. Чеверин, чеверин президент dedi ki, hatırlattı ki, ermeni halkı öz körpəsini çok ön məhrumiyyətlər və görünməmiş əzablarla böyüktü və ondan bir patriot tərbiyyədi. Ay ay ay, sən patriotluğu sanki başa alacaq biz, darısın mı? Ты не побеждена. Буду Саркисян дейді Ермені халқына. Ты не побеждена. Я тебе хорошо знаю. Сен удузмамысан. Сана қалып келмейбілер. Мен сені яхшы танырам. Тебе предали. Сен сатыплар.
Тебе ударили в спину. Сен аркадан бысаклыйблар. Тяжело ранили. Ағыр яраладылар. А до этого, в последние годы, сделали все, чтобы тебя скомпрометировать и ослабить, но ты без остатка исполнил свой долг, написал Саргисян. А смотри, дорогие друзья, Саргисян Ермени халкын гөнне дейр. Дейр ки, сен удузмамыса, мен сен яхшы танырам, сен саттылар, сен аркадан вурдулар, сен ағыр яраладылар. Ve bu son illere kadar her şey ettiler ki seni şantaj edesinler, seni zayıflatsınlar ve sen son gücüne kadar vazifeni izledin. Сегодня тысячи родителей рассказывают эпизоды из подвигов, так и не представляя, кто и где ввел в заблуждение и поймал армию в западню. Враг, который всегда боялся армянской армии, Саргисян бунун бизге дейт, враг, хорошо знает, какими коварными средствами он достиг своей цели, написал экс-президент. Саргисян язып ки өз мүрөжиятында. Бүгүн миңдерге дейт валидейин. Демали, кахрамандыктарынан данышы ушактардын кахрамандыктарынан. İtaq Nipristalya və nəzərə heç də belə anlamırlar ki, kim onları hansı qaydada ordunu təliyə saldı, onları aldatdı. Düşmən bizə deyir, vraq, katolifisiyyədə bayal sarmayaz gərmi. Baxın ha, deyir, həmişə erməni ordusundan qorxan düşmən özü yaxşı bilir ki, hansı alçaq üsullarla güya biz onlara qalib gəlmişik, öz niyyətimizə çatmışıq. Bunu bu deyib Sarkisyan. Армия по-прежнему сильна. И пусть никто не кичится, что победил тебя. Все верно? Теперь орду, хамши олдуң чим гүчтүүдүр, кой эч кез эле түшүнмөсүн ки, гүя мызылдамасын, ана галип келиптер, алып элиди. Армия была и остается стрежнем независимой государственности, гарантом безопасности армянского народа, арцахских сестер и братьев. Орду, дövлет müstəqilliyinin təhlükəsizliyinin təminatıdır, eləcə də erməni xalqının və arçaq bacı və qardaşlarının. Dostlar, əzizim vətənlər, biz bu şeyləri bilməliyik, oxumalıyıq. Mən bu lazım da ona görə vaxtı-vaxtına çatdırıram ki, xalq düşmənin düşüncələrindən xəbərdar olsun, bilsin ki, o nələr gözləyir. Və nəhayət dostlara görür nə deyir. İzvilekaya uroq iz proşlova, rasprimi svayu spinu, stisnul zubi, Стерпи свою боль и смотри вперед. Преодолевая все трудности, мы пройдем наш путь вместе, сколь бы он ни был труден и заминирован, изнутри или снаружи, написал Саргисян. Ve biz de geçmişin problemlerinden ders çıkarmalıyız. Şansı ki bizim arkamızda oyun yaparlar. Dişlerimizi birbirine sıkıp, ağrımızı unutup ileri bakmalıyız. Bütün çetinlikleri deyir, aradan kaldırmakla biz bir yerde sizinle ilerleyeceğiz. Ne kadar bu yol çetin olsa da daxilimizde ve xaricimizde ne kadar minalar koyulsa da. Bunu deyir, əzizim vətənlər, torpaqlarımızın 20% işğalında bir nömrəli rol oynayan terrorçu, bir nömr, terörist nömr 1, ne, terörist nömr 2, номер один был Кочарян. Это Саргисян, террорист номер один, два. Он подчеркнул, что родина, пропитанная кровью наших героев, земля и вода, сегодня более чем когда-либо нуждается в защите армии. Ватан, бу эрмяны, өз халкына беле мүрәҗәгать. Bizim kahramanların diye kanıyla suvarılan vatan, ne bileyim, torpaq, su, bizden kömək istəyir və bugün ordunun köməyinə daha çox, daha böyük ehtiyacı var. Həsən vətənlər, dəyərli dostlar, bu erməni deməli xalqının Qələndər müəllim ermənilərin demək ikinci prezidentinin mövqeyidir, müraciətidir. Bu da erməni xalqı müharibə hazırlaşır. Orada da sülməramlı adıyla gəlir, açıqsana adını açıq qoyduqları bir gədələr rəsmi olaraq bəyanat verir, öz rəsmi saytlarında deyir ki, biz bütün bu işləri görürük,
Rusun məramlarının təminatı ilə qarınç altında. İndi siz də neyinə mələdi Azərbaycan xalqı bu prezidenti? Buyurun, söz sizdə. Qurban bəy, çox sağ olun ki, bu şəkildə informasiyaları millətimizlə bölüşə bildik. Və düşmə tərəfinin böyüklüyünü də açıq şəkildə fərq edilir ki, imkanımız var. Mən birinci, qaşqınların qayıtlısı ilə bağlı çələdən çıxılmaz. Həm Azərbaycan qaşqınları ilə bağlı niyə edir deyə verməni? Çünki biz məsələləri köklü və deyikli həll edə bilməmişik. Ədalətlə həll edə bilməmişik. Hızda varsa bu ki, müqavilənin mətninin müzakirələri zamanında iki hər bir çıxışda Rusiya Moskva 11 yanvar Moskva çıxışında bir fikir ifadə elədi ki, hər iki tərəfin ümumi maraqlarını nəzər almaqla və ədalətlə həll edir. Bu ədalət anlayışına bilirsiniz mi ədalət? Bu ədalət anlayışına 300 min son axırıncı Qərbi Azərbaycan torpaqlarından qovalanmış, məhv edilmiş insanların taliyyə daxildir. Onların qovulduğu kəndlərdə hələ də erməni yaşamır. Bəziləri bomboşdur. İnəktara kəndi bugün Göyçənin hələ də boşdur. 80% əhalisi Turanın Qərbi Azərbaycanın əhalisi tamam Türk əhalisi idi. Oradan cəmi 2 il biz ayrıq. Qarabağ hadisələri ilə onların qaşqınlığı arasında 1 il, 2 il fərq var. İstər Zəngəzur, istər Göyçə, istər digər Qərbi Azərbaycan ərazilərində. Bugünkü danışıqlarda kapitulyasiya qol çəkmiş bir dövlət kimi. Onun boynuna qoyulmalıydı Qərbi Azərbaycanlıların o ərazilərə qaytarılması və təmin edilməsi. Bugün qaşqınlıq statusunda biz bərabər hüquq kimi onların da haqları və mənafelərini qorumalıydı. Biz nələri həll etməliyik, Qurban bəy? Ondan sonra ikinci sanksiyanın məsələsi öz yerini tapacaq. Bax, baxın, 50 min insan 35-ci ildə Qərbi Azərbaycandan sürgün olunub Qazaxıstana. Onların əksəriyyəti məhv. 47-53-cü illər. 100 minlərlə Azərbaycanlı konkret olaraq göndərilir və məhv olur. Sonraki dövrlərdə erməni terrorları və digər hadisələr. Böyük bir ərazi, 4 milyona qədər əhalisi olan bir ərazi oradan köçürülür, boşaldılır və bütün ərazinin əhalisi də, şəhərin bütün tarixi abidə, hamısı bizim adımızdadır və bütün sənədləşmə, hüquq, qanun bizim tərəfimizdədir, tarix də bizim tərəfimizdədir. Biz dilimizə almadığımız ifadəni, Qurban bəy, Rusiyanın jurnalistləri, hətta biz istəməyən jurnalistlər, qarğı o ifadələri işlədirdilər ki, birdən Azərbaycanlılar dedi ki, siz də Göyçəyə qaytarın qaşqınları. Bunu bir neçə Rus jurnalisti diyaloglarda ifadə kimi işlətdilər. Bu bir. İkincisi, bu hadisələri törətmiş Sarkisyan Xocalı da bir avasiya cənayətdə iştirak eləmiş Sarkisyan haqqında biz beynəlxalq hüquq işləmlərini başa çatdırdıq mı? Çatdırmadıq. Niyə? Niyə çatdırmadıq? Yox, sual budur. Niyə? Siz partiya sədri kimi, siyasilər, niyə yığışıb bir yerə İlham Əliyevdən tələb eləmirsiniz ki, qardaşım, sən prezident sözü əvvəlisən bunu, niyə eləmirsən bunu? Bu əmək haqqı bu da pul verirsin bu vəkillərə, bu prokurorlara, bu polislərə, bu nazirlərə. Bunlar haram olsun bunlara, bunlar nəyə məşğullara, niyə eləmirlər? Mən indi onun bağlı fikrimi deyəcəm, Qurban bəy, bir dənə o şey yekunlaşdıraq o Qərbi Azərbaycan qaşqınları məsələsi. Buyurun, buyurun. Mən dün düşünürəm ki, Qərbi Azərbaycan əhalisi mütləq və mütləq bu danışıqlar prosesinin bir tərəfinə çevrilməlidirlər. Onların qaydışı, bax, zaman gələcək, biz bu hadisələrdən uzaqlaşacaq. Amma bu tarixi fürsət əlimizdən qaçırdığımız üçün tarix boyu, indən belə ki, tarix boyu biz öz-özümüzə deyəcək ki, niyə bunları etmədik? Niyə ora əhalinin qaytarılması ilə bağlı addım atmadı? Zəngəzur, öz Ermənistan əhalisində iqtisadi layihələr var. Bilirsiniz, Ermənistan da cəlb olunub bu proseslərə. Doğrudur mu? Ermənistan, biz ona yol açacaq, biz açacaq, gedəcəkdilər, nə bilim, Ermənistana, Rusiyadan yardım gələcək, dünyanın müxtəlif yerlərindən bulaq. Onun potensialı yoxdur bu iqtisadi imkanları qaldırsın, Ermənistanı çiçəkləndirsin, gələcək varsın. Amma bizim əhali ora köçəcəyi təqdirdə. Oranın hansısa bir avtonomiyamı, müxtariyyətmi şəkilində, onların tərkibində yerləşək çəkdi, onların iqtisadi çəkdini inkişaf etmə imkanları var. Biz onların özümüzü kommunikasiyamıza, xətlərimizə qoşmaqla dünyaya inteqrasiyasına imkan yaradırıq. Coğrafi bölgə kimi. Əslində, bizə çox zərərli bir hadisədir. Amma öz əhalimizi sonra qaytarmaqla Qərbi Azərbaycana qaydışın təməl əsaslarını yaratmış olacaq. İkincisi, əlimizə bir əlavə argumentdir. Sən bunu bu qərarlarla köçürmüsən, heç əsasən köçürməmsən. İnsanların biri var, tarixdə belə hallar çox olub da. Məsələn, yandırma, səssiz işğallar siyasəti, yerləri səssiz işğallarla həyata keçiriblər. Məsələn, sunlar olub. Gəlib bir xalqı bütünlük ərazidən çıxarıb yerinə gəlib. Amma bunlar bizim ərazimizə sənətlərlə gəlib, faktlarla gəlib. Köçürmələrini abidə qoyublar, ey bunlar. Müqavilələrlə gəlib. Bunları biz bu ərazilərdən çıxartmalıyıq. Bunların gəlişi ilə bu bölgə terror yuvasına çevirilir.
Bunlar cici tezi bak, Dağlıq Qarabağa gələn əhali, məndə olan məlumata görə də Qurban bəy, bunu da mən deyim. Xəlvətçə qaçır. Bir qismi də xəlvətçə qaçır. Bunlar qaçmalarının kökündə duran almayıb. Rus bayrağı, Türk bayrağının, Azərbaycan ordusunun gücü haqqındakı dəqiq təsəvvürləridir. Və Rusiya və ermənilər bu hadisələrdə iki mühüm məqam var. Mən bunları mütləq və mütləq istəyirəm ki, bunu hamı bilək. Strateji kommunikasiyalara bir dəfə əl uzatdılar. Türkiyə onları açıq şəkildə bütün dünyanın arxasına alaraq, İngiltərəni, Amerikanı arxasına alaraq cəzalandırdı və ağzını əzdi. Ermənilər dəqiq bilir ki, iki böyük imperiya, yəni dövlət, Rusiya ilə Amerika arasında oyun oynayanda biri bir dəfə şans yaranan kimi adamı bu günə vurur. Bunu da dəqiq bildilər. Hamısı dərsləri çıxardıblar. O deyəndə ki, xəyanət elədilər, bizi xəyanət, biz onsa bilir ki, biz düşməliklər, düz deyilmi? Bizi düşmən görürlər, Türkü düşmən görürlər. Xəyanət bilirlər onlar kimi işarə edir. Onlar Rusu işarə edirlər, bir mənalı olaraq. Onlara bu məqamda əl tutmayan Fransa yalandan bəyanatlar verir. Darinliyi nə bildi? Gəlmədi heç biri. Azərbaycan ərazi bütövlüyü çərçivəsində həll olunmalıdır məsələ. Amerika gəlmədi. Ona görə onlar elə bilirdilər ki, davamlı olaraq belə gedəcəkdir. Onların heç vaxt ordusu olmayıb. Onlar erməni qüdrətli erməni ordusu deyəndə bilirsiniz nəyi nəzərdə tutur? İmperiya ordularını. Onların əlindən həmişə işğallar həyata keçiriblər. İndi zaman dəyişib, fərqli situasiya yaranıbdır və erməni burdan rədd olacaqdır, gecə tezi var. Və biz isə o ərazilərə qayıdış imkanlarımızı həll etməliyik. Mən bugünlərim açıq şəkildə deyirəm, Qərbi Azərbaycan əhalisi imza toplayır. Sənəd toplayırlar ki, Dağlıq Qarabağda kənd alsınlar. Yerləşsinlər. Dağlıq Qarabağda yox, siz imza toplayıb, qol çəkib, Göyçəyə yürüş etməlisiniz. Kəlbəcərdən Göyçəyə keçməlisiniz. Dünyanın diqqətini Zəngəzura Göyçəyə gətirməlisiniz. O torpaqlara ki, onlar sizindir. O kətlərə ki, ora boşdur. Denə, mənim kəndimdir, mən o günü gəlmişəm. Bax, budur mənim vətəndaşlığım. Azərbaycanda bu millətə xəyanət eləyən o 5-ci kolonun alçaq adamları o Ermənistanların pasportlarını ləğv elədilər. Oradan gələnlərə Azərbaycan vətəndaşlığı verdilər. Bu siyasətin hamısı qəsdən həyata keçirildi. Onlar məqsədli şəkildə həyata keçirildi. Amma pasportunu təhvil verməyib bir Ermənistan vətəndaşı kimi qalan minlərlə vətəndaşlarımız var. Onların böyük əksəriyyəti Azərbaycanda yaşamır, kənar ölkələrdə yaşayırlar. Biz İrəvan Türk Cümhuriyyəti yaratmışıq. Onların vasitəsilə çox ciddi işlər gedir, Qurban bəy. Biz vəkil də tutmuşuq, müəyyən o məsələdə hüquq araşdırmalar da gedir. Ən çox bizə dəstək verib o yurda qayıtmaq istəyənlər kənarda yaşayanlardır. Azərbaycanda olanlar heç Qarabağ ümid eləmirmiş. Bizim insanlarımızın Qarabağda bir torpağın qaytarılma, dünənləri bir çox seçilib. İctimai televiziyadan bir İsmail kişinin, İsmail kişi haqqında bir çox səhəti adam deyir ki, Çönülde episod gibi deyir. Eğer bir ses olmasa bir karış dosta torpuk almışız. Görün ne kadar ümit ses, hatta ekrandan bu seslenme değil. Ne senaryo yazılabilmez. Sen, yani bu Qafqazın sahibisin. Sən Avropanın təhlükəsizliyi deyil, təhlükəsizliyində çıxış eləyən tərəfsən, nə şimala etibar eləmirlər, nə cənubda İrana etibar eləmirlər. Tək sənə etibar var, ay millər. Sən isə özüm haqqında bu qədər qorxaq bir şeydə, nə bilim, fikirlərlə isə, özə biz millət qorxaq deyilik, bunun qələm tutanı və bu ideyanı verənlərdir. Millətin çox böyük qüdrəti var. Millətin dəhşətli dərəcədə tarix şuuru var. O tarix şuuru bizi qələbəyə aparır. Mən sizə açıq deyirəm, Şuşaya bizi aparan bu millətin tarix şuuru oldu. Bu millətin qəhrəmanlığının qaynaq mənbəyi olan onun tarixi oldu. Oradan qaynaqlandı bu qələbə, bu qüdrət. Dünyada mən heç nəyinə bundan təsəvvür edə bilmirəm. Bu boyda istirab, bu boyda tarixdə baskı altından belə bir qüdrət şölələnə və gələ Şuşa kimi bir ərazini bu cür qəhrəmancasına götürə və dünya bir tarix yazır. Və amma adekvat deyil. Bax, bugünkü mənzərə adekvat deyil ona. Ona görə də Sarkisyanlar bu şəkildə danışır. O, Rusu arxasına alıb danışır.